Salam hər vaxtı, seyir hörmətli izləyicilərimiz. Gördüyünüz kimi bugün Prospekt yolunun kənarında gözəl bir mənzilimiz çıxıb, 55 kvadrat sahəsi olan. Mənzilimiz tam təmirlidir. Baxışda gördüyünüz kimi Prospekt yolunun və Avpark yaşayış kompleksinə baxır. Bura mənzilimizin mətbəx hissəsidir. Mənzilimiz qeyd edim ki, 2 otağa düzəlib, 55 kvadratdan ibarətdir və bura mənzilimizin qonaq otağıdır. Geniş qonaq otağı var. Geniş qonaq otağı var. 16 mərtəbəli binanın 12-ci mərtəbəsində yerləşir. Və burada yerləşir mənzilimizin sanitar qovşağı. Mənzilimiz gördüyünüz kimi gözəl qovqə təmir olunub, bahalı qapılarla. Və bura koridor hissəsidir. Və burada isə yerləşir mənzilimizin yataq otağı. Yataq otağından balkona çıxışı da var. Qazı suyu işığı daimidir. Mənzilimizin sənədi qubcadır. Qeyd etdiyim kimi 16 mərtəbəli binanın 12-ci mərtəbəsində yerləşir. Qiymət 54 min manatdır. Kvadrat 55 kvadrat, 2 otağa düzəlmə, mənzil Prospekt yolunun kənarında, məktəb, bağça, marketlər yaxınlığındadır. Bütün marşrutlar da binanın qarşısından keçir. Əlavə mənzillə bağlı nə sualınız olsa, linkdə əmlakçının telefon nömrəsi olacaq. Zəng vurub ətraflı məlumat alıb, gəlib mənzilimizə baxa bilərsiniz. Digər yeni videolarımızı izləmək üçün kanalımıza abunə olub, videolarımızı bəyənməyi unutmayın. Bugünə bu qədər, sağ olun.